Rabbil alemin ve sallallahu ve sellem ala nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecmaîn. Amma ba'd. Risalelerin Baxsası kitabında 27-ci bölümü davam edirik. Müəllif rahmetullah bölümün adını belə qoymuşdu: Müsəlmanların hörmətlərinə təzim eləmək, onların haqlarını bəyan eləmək, onlara şəfqət və rəhmət göstərmək. Və burada bir neçə ayə zikirlədi. Biz keçən dərsdə götürmüşdük və davam edərək bildirir. Yenə bir ayə zikr edərək deyir ki: Euzubillahimineşşeytanirracim. Men qatala nefsen bi gayri nefsin ev fesadin fil ard. Kim bir nefsi haksız yere öldürerse, yani kısas olmayarak öldürerse veya da ki yeryüzünde fesat türederse, ki enneme qatelen nase cemiye, sanki insanların hamısını öldürmüş sayılır. Ve men ahyaha, kim de bir nefsi dirilderse, fe ki enneme ahyen nase cemiyen, sanki o insanların hamısını diriltmiş olur. Ve sonra müellif rahmetullah bu bölümde sıra olarak, yani kitapta sıra olarak 227. hadisi zikredir. Bu bölüme ait olan hadisi. Ebu Musa radıyallahu anh'dan gelen hadiste demişti ki Allah'ın Resulü sallallahu aleyhi ve sellem demiştir: El-mu'minu lil-mu'mini kel-bunyan. Mümin için bir bina kimidir. Yaşuddu ba'duhu ba'dan, birbirini çəkir. Bina nətər birbirini çəkir? Bu tərəf aşmaq istəyəndə bu birisi çəkir və qarşılıqlı olaraq. Və barmaqlarını Peyğəmbər sallallahu əleyhi və səlləm bir-birinə keçirir belə. Bir bina kimidir yəni. Mümin üçün. Hədis Buxari Müslimdədir. Müəllif rahmetullah bu bölümdə bir neçə ayələr zikr edir. Bu qarşıda keçmişdir. Müsəlmanların hörmətinin təzimi barəsində idi. Onlara yumuşaq olmaq, onlara yaxşılıq eləmək. Yəni bu ayələrdə bu şeylər keçirdi. Yəni müsəlmanın hörmətini təzim eləməyin bəyanı həmçinin var idi. Ondan biri də bu ayə idi ki, kim bir nəfsi haqsız yerə öldürərsə, yəni bir nəfsi qisas olmayaraq, yəni öldürərsə və yaxud da yer üzündə fəsad törədərsə də o sanki bütün insanları qətləmiş olur. Və kim də bir nəfsi dirildərsə də sanki insanların hamısını diriltmiş olur. Allah subhanahu teala bu ayədə bəyan edir ki, kim bir nəfsi qisas olmayaraq öldürərsə də və yaxud da yer üzündə fəsad törədərsə də bu insanların hamısını öldürmüş sayılır. Şərh oxuyuruq. İbn Hüseymin şərhini oxuyuruq. Çünki deyir, müsəlmanların hörməti birdir. Kim müsəlmanlardan bir şəxsin hörmətini keçərsə də, yəni onu əxliyarsa da, ona girərsə də, sanki bütün müsəlmanların hörmətinə girmiş olur. Hörmət bildikdə, yəni müsəlmanların haqları var. O haqlara girmək haramdır, yəni. O mənada, yəni. Kim bir rəsulu yalanlayarsa da, rəsullardan bir rəsulu yalanlayarsa, o sanki bütün rəsulları yalanlamış olur. Bunun üçün də Allah Taala'nın ayəsini oxusan görəcəksən ki, Nuh Aleyhisselamın dilindən Şuara surəsi 105-ci ayədə Allah Taala deyir ki: "Kəzzəbət qavmu Nuhin Kəzzəbət qavmu Nuhin el-mursalin." Nuhun qövmü rəsulları yalanladılar, yalan hesab elədilər. Baxmayaraq ki, onlar bir rəsulu yalanlayıblar. Çünki Nuhdan öncə rəsul olmayıbdır. Nuh Aleyhisselamdan öncə rəsul olmayıbdır. Bunlar bir rəsulu yalanlayıblar. Nə də ki, Nuh Aleyhisselamdan sonra hər hansı bir rəsula çatmayıblar. Yəni o qövm ki, deyəsən ki, hər hansı bir ondan sonra rəsulları yalanlayıbdır. Lakin onlar bir rəsulu yalanlayıblar. Bu bir rəsulu yalan hesab etmələri bütün rəsulların yalan hesab etmiş sayılırlar. Şimdi bir nəfsi, haram olan nəfsi qətl edərsə də öldürməsi haramdır. Sanki insanların hamısını qətl edibdir. Müsəlmanların hörməti birdir. Kim də o nəfsi dirildərsə də, yəni onun yaşaması üçün ona səy göstərərsə də, onu həlakdan xilas edərsə də, hər hansı bir nəfsi sanki bütün nəfsləri dirildibdir, bütün insanları dirildibdir. Yəni o insanı həlakdan xilas eləməsi, onu oradan qurtarması
Bəzi hallarda taratan yakunu min hareketin la qibelil insan biha fetekun min Allah. Yani insan tərəfdən heç bir şey yoxdur. Yalnız Allah Teala tərəfindən o insan xilas olunur. Misal olaraq bir evdə yanğın var. En yeşubbe harikun fi beyti raculin. Fetehawala inqazuhu. Fetuhavul inqazuhu. Bir kişinin evi yanır, sən də çalışırsan ki, onu xilas edərsən. Bu bir nəfsi xilas eləməkdir. Yəni yanğından bir nəfəri çıxardırsan. Xilas eləməkdir. Yəni bunu belə etdikdə sən sanki insanların hamısını diriltmiş olursan. Bu misaldır da, buna oxşar misallar da çoxdur. İkinci qism ma huwa فهو ما للإنسان فيه قبل مثل أن يحاول رجل العدوان على شخص ليقتله. Mesela insan görürsən ki, bir insan birini öldürmək istəyir, qətlələmək istəyir və sən də çalışırsan ki, nə edəsən? Onunla o kəsin arasını ayırasan. Həmin kəsi qətldən qoruyasan ki, qətl olunmasın. Bu indi də sən nə edirsən? Bir nəfsi diriltmiş sayılırsan. Çünki qoymayanda ki, biri birini öldürməyə imkan verməyəndə sən, onları ayıranda bir nəfsi diriltmiş sayılırsan. Sanki insanların hamısını dirildirsən. Subhanallah. Çünki bir müsəlman şəxsi diriltmək sanki insanların hamısını diriltmək kimidir. Bir qeyri nəfs, Allah Subhanahu taala burada ayet edir ki, yəni kim bir nəfsi nəfsiz öldürərsə də, yəni ki, qisas olmayaraq öldürərsə də. Bu ayədən fayda götürülür ki, kim üzrü olduğu yerdə bir nəfsi qətl edərsə də, bu heç bir günahı yoxdur. Yəni qisasa qisas. Qisasa qisasda günah yoxdur. Və kətəbnə aleyhim fiyhə ənnən nəfsə bin nəfs. Biz onlara nəfsə nəfs. Yəni bunu yazdıq, fərz elədik. Yəni bir nəfsə bir nəfsdir. فإذا قتل شخصا بحق فإذا قتل شخصا بحق əgər bir şəxsi haqqı ilə qətl edərsə də bir nəfsin uxra başqa bir nəfsə görə həmin kəs ona görə qınanmır və günah da daşımır. Və qətl edən kəs və yərithul qatil minəl məqtul izə qatələ bihaqq. Yəni öldürülən kəsi haqlı yerə öldürübsə də ona varis də ola bilir. Necə varis ola bilir? Burada bunu açıqlayacaq İbn Hüseyin Rahmanullah buna misal çəkəcəkdir. Haqsız yerə də öldürsə, əgər haqsız yerə öldürsə, onda varis ola bilmir. Misal olaraq deyir, buna bir misal çəkir. Deyir, 3 qardaş var. Böyük qardaş balaca qardaşı öldürür. Bilərəkdən öldürür. Böyük qardaş balaca qardaşı öldürür. Demək, həmin o öldürülən qardaş, ortancıl qardaş ona varis ola bilir. Amma böyük qardaş ola bilmir. Niyə? Böyük qardaş onu qəsdən öldürübdür, ona görə. Haqsız yerə öldürübdür. Sonra ortancıl qardaş balaca qardaşın qisasını tələb edə bilir. Deyir, böyük qardaşımsan, balaca qardaşım bilərəkdən öldürürsən, ya bura sən də ölməlisən, keçmirəm haqqımı, onun haqqı var. Böyük qardaş da qisas olaraq öldürülür. Qisas olaraq öldürülür. Ortancıl qardaş böyük qardaşa varis ola bilirmi? O öldürüb də onu qisas olaraq. Cavab budur ki, bəli. Çünki haqlı yerə böyük qardaş öldürüldüyü üçün varis ola bilir ortancıl ona. Amma balaca haqsız yerə böyük onu öldürdüyü üçün böyük ona varis ola bilmir. Çünki onu haqsız yerə öldürübdür. Fəl-qatlu bihaqqin la lawma fihi. Yəni haqqı ilə olan qətldə heç bir qınaq yoxdur və günah da yoxdur. Çünki o qisas sayılır. Vallahu Teala yəqul, Allah Teala deyir ki: "Və lekum fil qisas hayatun ya ulul albab la'allakum tattaqun." Ey ağıl sahibləri, qisasda sizin üçün həyat vardır. Subhanallah. Bəlkə deyir, qorxarsınız. Yəni Allahdan qorxarsınız. Və qavluhu azza və cəllə əv fəsadın fil ard. Necə ki ayədə keçir ki, vəyəxt da bir nəfsi haqsız yerə öldürərsə də, vəyəxt da yer üzündə fəsad törədərsə də. Yer üzündəki fəsad mənası o demək deyil ki, bir insan gətirir traktoru, məsələn, evləri uçurur vəyəxt da nə edir də,
işi burada bundan ibarətdir. Yəni bu qəsd olunmur. Bir halda qəsd olunur ki, haqsız yerə olarsa da, əgər evləri zaten haqsız tuturlarsa da, bu yer üzündə fəsada daxildir. Həmçinin fəsada daxil olan bir müsəlmanın qanı, lakin la yahillu bihi dəm muslim. Lan bir müsəlmanın qanı halal deyil. Yer üzündə olan fəsad, məsəl üçün pis fikirləri yaymaqdır, pis əqidəni yaymaqdır, yol kəsməkdir, narkotik insanlar arasında yaymaqdır, satmaqdır, buna oxşar. Buna oxşar şeylərə. Bu yer üzündə olan fəsaddır. Kim yer üzündə fəsad törədərsə də bu formada, onun qanı hədər və halaldır. Hədər gedir, halaldır. O öldürülür. Yer üzündə fəsad törədiyinə görə qətl olunur o insan. Əksinə Allah Subhanahu taala həmin surədə Maidə surəsində 33-cü ayədə davam edərək bildirir ki, bundan qabaqki surənin davamı olaraq, ayənin davamı olaraq deyir ki: "İnnəmə cəzaa'ullezine yuharibunallaha və rasulehu və yes'auna fil ardı fasadan." Allahla və onun rəsulunla döyüş aparanlar, yer üzündə fəsad törətməyə səy göstərənlərin cəzası nədir? Allah Teala olan cəzasını bildirəndə deyir ki, onların cəzası ən yuqattalu. Allah qətl olunurlar. Əv və yaxud da ki, yusallabun və yaxud da ki, asılırlar. Hər hansı bir ağaçdan mı, hardan mı asılırlar? Yəni, diri-diri asılırlar. Əv tuqatta'a əydihim və yaxud da əlləri kəsilir və arculuhum. Əlləri və ayaqları min xilaf olaraq, əks olaraq. Yəni, sağ əl, sol ayaq. Bu formada kəsilir. Əv yunfəvnə minəl ard və yaxud da yer üzündən uzaqlaşdırılır, yəni yaşadığı yerdən uzaqlaşdırırlar, həbs mi olurlar, uzaqlaşdırırlar mı bunlar? İnsanın cəriməsinin, yəni cinayətinin miqdarına görə nədir? O insan cəzası birinci qətl olur. Əgər qətldən aşağıdırsa da, birini öldürmüş. Bundan aşağıdırsa da, bu halda asılır. Asılıb öldürülmür. Ha, yəni ki, diridir, asılır. Yəni. Və in kənət dunəhə, əgər bundan da aşağıdırsa da, əli, ayağı müxalif olaraq kəsilir. Əks olaraq kəsilir. Sağ əl, sol ayaq. Çarpaz olaraq kəsilir, bəli. Və yaxud da ki, bundan da aşağıdırsa da, ömür boyu həbs olunur. Yəni, ömürlük türmə verilir. Necə ki, bəzi elm əhli bunu demişdir. Və yaxud da yaşadığı şəhərlərdən uzaqlaşdırılır. Başqaları isə demişdir ki, əgər onun şərini dəf eləmək mümkün deyilsə də, yalnız ona ömürlük türmə vermək, ölənə kimi türmədə qalmaz. Belə mümkündürsə də, onda ömürlük verilir ona türmə. Çünki çıxır gənə fəsad törədir də yer üzündə. Yəni. Fəl-hasilu, burada hasil olan odur ki, əndə mən qatələ nəfsən li ifsədihə fil ard. Kim bir nəfsi yer üzündə fəsad törədərək qətl edərsə də, yəni həmin kəs yer üzündə fəsad törədir, öldürülən kəs. Bir nəfsi yer üzündə fəsad törədən nəfsi qətl edərsə də, həmin kəs qınanılmır ki, niyə öldürülübsən onu. Əksinə, yer üzündə fəsad törədən nəfsi qətl eləmək vacibdir. Bunu hakimlər edir, deyilən bilin. Yəni, umumi hükümlərdir bunların. Yəni, bu hakimlər aid. Gedib kimisi öldürüb demək ki, falan kəs fəsad törədir. Sonra deyəsən ki, eşitdik ki, bəs belə deyirlər. O, hakimlər edir bunu. Söz sahibləri edir bunu. Və qatlul nəfsi bin nəfs mübahun illə alə rayil İmam Məlik. Deyir, bir nəfsə görə bir nəfsi qətl eləmək icazəlidir, yalnız İmam Məlikə görə. Bir də Şeyx İslam İbn Teymiyyə rəhməhullah'a görə. İstisnası var. Hansı istisnadır? Və innə qatləl qiləti vacibun fihi qisas. Qilə nədir? Yəni, bir insan yatdığı yerdə gəlib birini vurub öldürür. Hətta həmin ölən kəsin avliyaları, yiyəsi desə ki, biz haqqımızı keçirik, onların haqqı yoxdur bu şeydə. Keçsələr belə öldürülür. Olan bir haqqı var, haqqını keçir. Əslində birini öldürəndə şəriətlə haqqını keçirsə də ölü yiyəsi öldürülmür. Düzdürmü? Keçir, ya diyə alır, ya da bağışlayır. Amma bu məsələdə qəflətən gəlib birini öldürdükdə, yatdığı yerdə qəflətə düşür və yaxud da buna oxşar şeylə bu insan nədir? Öldürülür.
Bundan mümkün deyil xilas olmaq. Məsəl olaraq, bir insan birinin yatdığı yerdə gəlir qətl edir. Bütün hallarda həmin kəs öldürülür, hətta onun yiyəsi, ölünün yiyəsi onu affedir. Desək biz onu bağışlamışıq. Ondan bir şey də istəmirik. Bu İmam Məlik rəhməhullahın, Şeyx İslam İbn Teymiyyə rəhməhullahın sözünə görə nədir? Həmin kəs öldürülür. İnsan bir insanı həmin formada qətlə yetirərsə də. Buradan hasıl olan odur ki, Allah Teala bu ayədə bəyan edir ki, bir nəfs haqsız yerə öldürülərsə də, yer üzündə və yaxud da fəsad törədilirlərsə də, sanki insanların hamısını öldürmüş kimidir. Kim də bir nəfsi dirildərsə də, sanki insanların hamısını diriltmiş kimidir. Burada qətlin əzəmətinə, böyüklüyünə dəlalət edən ayə dəlalət edir. وَلَوْ أَنَّ إِنْسَانًا أَحْصَى كَمْ قَتَلَ مِنْ بَنِي آدَمَ بِغَيْرِ حَقٍّ لَمْ يَقْدِرْ ومع ذلك فكل نفس تقتل على ابن آدم الأول الذي قتل أخاه كفل منها. Yani bir insan yani birini öldürsə, onda Adem oğullarından ne qədəmini öldürübdür? Haksız yere. Yani o saya bilmir, ləm yaqdir, onu saymaya qadir değil. Bununla yanaşı her bir nefs, öldürülen her bir nefs, Adem oğlunun, əvvəlki oğlunun kardeşini öldürdüğü şeyin üzerine gelir. Günahı onun üzerinedir. Yani o günahtan payı vardır. Kabil Habil'i öldürüftür. Yeryüzünde kim kimi öldürürse de hemin günahtan o kesinde payı var. Subhanallah. Ve ibn Adem ellezî katale ahahu. Adem'in oğlu şansı Aleyhisselam'ın kardeşini öldürmüştü. Onu hesad yaparak öldürmüştü. Hesed ederek onu getirirlemişti. Adem Aleyhisselam'ın oğlanları var idi. Yani birinci gelenler idiler. Birinci doğuşta yani gelenler idiler. Bunlardan ikisi de kurban Allah için, Allah'a yaklaşmak için kurban təqdim edirlər. Allah Teala birinden kabul edilir, birinden eləmir. O birisinden eləmir. O ikinci deyir ki, Allah məndən onu kabul eləmədi. Öz kardeşine deyir bunu. Ve deyir ki, səni öldürəcəm. Niye Allah səndən bunu kabul elədi? Məndən eləmədi. Euzubillah. Həsəd aparır. Yani Allah Subhanahu Taala'nın ona verdiği fəzilətə göre həsəd aparır. Allah Teala ne deyir? Fekale lehu rabbuhu. Ona deyir ki, İnnemâ yetekabbalullahu minel muttaqin. Maide suresi 27. ayeti. Allah yalnız müttakilerden kabul edir. Yani ki insan yaxşı əməl edə bilər, amma lazımdır ki, müttəqi olsun ki, onun əməli qəbul olunsun. Allah'tan qorxan kəs olsun. Yani sen Allah'tan qorx, Allah səndən qəbul edəcəkdir bunu. Lakin kim öz qardaşını qətllə vəd edərsə də, təhdid edərsə də, sonunda onu qətl edərsə də, onun qəzəbi Allah Taala'nın üzərinədir. Allah'ın qəzəbi onun üçündür yəni. Yani onun ettiği əmələ Allah Teala qəzəb edir. فَتَوَّعَتْ لَهُ نَفْسُهُ قَتْلَ أَخِهِ. Kardeşini öldürmək nəfsi onu gözəlləşdirdi. فَقَتَلَهُ onu qətl elədi. فَأَصْبَحَ مِنَ الْخَاسِرِينَ. Və uduzanlardan oldu, xusrana düşənlərdən oldu. Allah korusun bu şeydən. Bu çox pis bir əməldir, hansı ki bu əməli təqdim eləmişdir. ويقال إنه بقي يحمل أخاه الذي قتل 40 يوما على ظهره. Deyilir ki kardeşini öldürdükten sonra 40 gün kürəyində onu daşıyıbdır. Bilmir bu neynesin. Öldürüp neynesin bunu. 40 gün kürəyində daşıyır. لأن القبور ما عرفت في ذلك الوقت. Həmin vaxtı qəbirlər bilinmirdi. Hələ heç kim ölməmişdi. Heç kim ölməmişdi, bilinmirdi deyir. Allah Subhanahu bir qurab, yani bir qarğa göndərir. Yeryüzündə o da yer axtarır. Başlayır yeryüzünü eləməyə, o da yer axtarmağa, öz qarğalarda da basırma var da, öləndə basırırlar. Yeri başlayır qazmağa dırnaqları ilə ki, ona göstərsin ki, necə öz qardaşının o övrətini gizlədə bilər, örtə bilər. Yəni o qardaşının etdiyi o pisliyi örtə bilər. Və qil İnne gurabeyn iqtetele. Deyilir ki iki tane
qarğa bir-biri ilə dalaşır, biri o birisini öldürür. Həmin o birinci yer qazır, ikincini dəfn edir. Həmin o Qabil də qardaşının dəfnini ona tabe olaraq edir. Bu da deyir, təəccüblü olan şeylərdəndir ki, qarğalar Adəm oğluna dəfni öyrədibdir. Subhanallah. Buradan hasil olan odur ki, enne kulle nefsin tuqtelu bi gayri haqqin. Haksız yere öldürülen her bir nefs. Fe'l katil evvel min ismiha nasibun. Ve leyauzu billah. Kim ki birinci öldürüftür, onun da o günahtan payı vardır. Allah korusundan. Ve həmçinin ve beləliklə Eydər mən sənnəl qatlə ba'də əmnin nəsi və sarə yəqtəlun nəs. İnsanların əminliyindən sonra kim bir qətl törədərsə də və insanları suiqəst edərsə də buna oxşar şeylərlə və təcərran nəsə alə hədə min əcli fi'lihi fə inne aleyhi minəl ismi nasibən. Yəni insanlar da onun etdiyi o əmələ görə neylərlər, cürət edərlər, bu fəsadı törədərlər, başlayırlar, plan kəs elədi, mən də eləyim, ona tabi olub gedərlərsə də günahdan həmin kəsin də payı vardır. Lənə huvəlləzi kənə səbəbən. Çünki o kəs bu əmələ səbəb idi. Kim bir pis sünnə qoyarsa da onun günahı, həmin o pis sünnənin günahı onun üzərinədir və kim də qiyamət gününə kim onu əməl edəcəksə də o əməlin də günahı həmin kəsə yazılacaqdır. Allah Teala'dan istəyirəm ki, bizləri və sizləri xeyrə dəvət edən kəslərdən eləsin. O cavaddır, kərimdir. Gələn səfər davam edərik. Barakallahu fikum.